sahibi ama her devre o bizim otağına gelebilir. Onda biz battık. Korkma. Ben de çıkarım. Hayat edeceğim İsmail. Bu yol az da olsa ümidini bitirmesin. Yakışır. Gel Davut. Ya hadi gelme. Sakin ol Lale. Sakin ol. Ben sana ancak yakışılık edemek istedim. Bu da yakışın niyettir. Hiç kim gel. Kulağın sahibi ağa her değerde buna gelebilir. Kısasını deyim ki məqsədim seni bundan kaçırmaqdır. Kaçırmaq? Ha? Bakıya, evinize. Cavanşirin yanına. Bu ne haber be Alay? Johnny. Eşitmişəm Leyrun attım sana çıkıp gelip bu boya. Bunun sana dahi yoktur. Ala dedeş. Bu ne gelir be sualı? Ağzına neyini verirsem, neyini harada olacak? Elbette ki Arabistan'da, özür adım oy diyarında. Olmuyor siz. Evlenmeyi nezerden tutsuz. He İsmail, ben bu fikre bir saat bundan kabağı gelmişim. Ben bu kızcağızla düzgün rəftar eləməmişim. Ben gerek ona şəriyyətlə eşq ilan edip evlenmeydim. Aşirin, benim kızımın hakkında böhtan demeyin. İtibardan başka onun hayatında hiç kim olabilmez. Kızınıza böhtan atmak fikrinde değilim. Sadece olarak hakikati deyirim. O hansı hakikati? Deyin bilir. Yetir bundan evvel. Ben oğlumu öz kohumlarımın birinden evlendirdim. Yoldaşıyla cemi 3 yıl yaşadı. Sonra ayrıldı. Ayrılmalarının sebebi uşaqların olmamasıydı. Müxtəlif həkimlərin yanına apardıq. Hamısının da diaqnozu itibarın sonsuz olduğunu təsdiqlədi. Yoldaşımdan ayrılandan sonra başqasına ərə getdi. İndi 3 uşağı var. Ola bilməz. Məhkəməyimiz olsun. Dedim yerdə sigət yer. Yaxşı. O da ola! Maestro!
Ana biz sana gideceğiz. Hayır tamam. Gel abi. Daha orada bize hiç kim mani olmayacak. Ütünü verin bana. Ütünü ver. Ana, evet. Babam ne olacak? Babana biz siz daha yaşlı olacak. O bize göre tizsiz hesaplaşır, kanı karalır. Ona göre biz burada mütlak gitmeliyiz. Ana, demeli itibar daha benim hatım sayılmır, he? O ne sözlü de işte. Bir de ben o sözlü değil mi? Eşittin? Git git yakıştı bu pantolonunu. Kudret de yadına gelir çağlayan ad günü. Ah yadıma gelir. Rüfet onları bize hezaret verip onun ad gününü restoranında geçir. Sizce o bunu niye eledi Kudret dayı? Çünkü o benim dostumun oğludur. Uşaklığı da benim gözümün kabağında geçir. Bir de onun bana büyük hürmeti var. Ben size başka bir fikir açtım. Sen bize fikir açtın ki. Bana da ne gelir? Burada tamam başka sebebim. Ne sebebim? Rüfet'in şelaleye olan bağlılığı beni hemşe tezüblendirir. Hatta hesablaştırıp da yanınıza gelir o şelalenin atası olduğunu necə heyecanla iddia edirdi. Ya Hristibar. Rüfet o aklımı beni fakirleştirdiğim için atırdı. Ben bunu yaşı başa düşürdüm. Kudretleri. Ben de ölmezsin için düşünürdüm. Ama sonra... Ne sonra? Ben bunu indiyene kadar size demek istememişim. Ama indi olur. Rüfet bir neçen defa şelalenin dalınca gidip bizden icazesiz onu mektepten götürüp özüyle gezmeye yaparım. Bir neçə dəfə mən onun zərifə ilə də ciddi söhbət elədiyini görmüşəm. Hətta bu barədə Rüfətlə mübahisəmiz də düşüb. Bir sözlə, Rüfətin şəlaləyə bu qədər bağlılığı çox təəccüblüdür. Sən indiyənə qədər bunu mənə niyə deməmsən, hə? Qudret dayı, istəmirdim qanınız qaralsın. Sən axmaq, sən axmaq! Hə, mən axmağım. Axmaq. Rüfət. Rüfət. Deyəsən, mənə hər şey yavaş-yavaş aydın olur. Rüfət. Hədi, bəkəni. Nə olur? Sən mənə söz vermişsin axı. Kişi sözünün üstə durur. Darıxma, Qudret. Deyəsən, izinə düşmüşəm. Biraz da səbrini bas. Hər şey aydınlaşar. Nə vaxt? Baxın, nə vaxt? Lap az qalıb, Qudret əmi. Lap az. Qudret əmi, sizə bir sual vermək istəyirəm. Hə, buyur. Birdən... Həmin o adam tapıldı. Adam yox, denən alçaq. Hə, yaxşı, Qudret əmi. Birdən həmin o... Alçaq adam... ...tapıldı. Bu alçak adam... ...yakşı olanlardan biri oldu. Alçak adam heç vaxt yakşı olan olabilmez. Yok, demek istedim ki Qudret əmi... ...yani həmin o... ...alçak adam... ...həmin adam sizin tanıdığınız adamlardan biri oldu. Mənim tanışlarım heç vaxt alçak olabilmez. Qudret əmi... ...yani uzun sözün kısası... ...demek istedim ki... Elə təsəvvür edin ki, həmin o adam, alçaq adam mənəm, özüm-özə əl-ayağımla gəlmişim sizin hüzurunuza. Qudret əmi, siz onda siz də mənim üzümə tüpürərdiniz. Nə axmaq-maq danışırsan, bircə bu qalmış ki, o adam sən olasan. Çıx gedişivə, məni sakitləşdirmək üçün gör özündən nələr uydurur, tırıldaqçı.
Mən axmaq. Mən axmaq bunu necə hiss eləməmişəm, da bağladı. Rüstəm harda qaldı görəsən? Bəlkə başında bir iş var. İndilərdə gələr, yəqin çıxış yolu axtarır. Rüstəm! Rüstəm! Sakin ol, hələ niyə qışqırırsız? Axı harda qaldı bu? Bizə işlədə bilər. Gələr indi harda olsa. Biz burdan Rüstəmsiz çıxa bilmərik. Ay Allah, görəsən canımız bu cəhənnəmdən nə vaxt qurtaracaq? Eşitməmsən. Allahın çox sevdiyi bəndələrini imtahana çəkir. Yəqin biz də elə bəndələrdənik. Ah, hansı günahın sahibiyik ki, bütün bu işlər bizim başımıza gəlir. Sənin nə günahın var ki, hələ bir günah dişləyəsən? Bəs siz? Siz günah işlətmişsiniz? Hə. Adam heç inana bilmir ki, sizin günahınız olub. Olub, Lalə. Özü də böyük günah. Görsən. Bilmirəm. Nə fırımız var, nə də sənətlərimiz. Üst başımızdakı pis günündədir. Ah. Üstdən burnu xır, yəqin ki, nəsə fikirləşir, darıxma. Görəsən, dalımızı düşməyiblər. Yox, heç heç görsənmir. Getdik. Mən ona gördüyüm, bildiyim həqiqətləri dedim. Hansı həqiqətləri? Rüfətin sənə, Şəlaləyə qarşı olan qəribə münasibətini. Axı sənə kim ixtiyar verir ki, başqalarının həyatına qarışasan? Sən mənlə belə danışma, Zərifə. Mən nə danışdığımı yaxşı bilirəm. Yaxşısı budur, sən özündən danış. Bizi aldatmağından, məni, atanı,
Hətta Şəlaləni, sən hamımızı aldatmışsan. Mənim heç kim aldatma fikrim olmuyor. Necə olmuyor? Niyə indiyənə qədər deməmsən, məndən qabaq sənin Rüfətlə əlaqən olub? Niyə deməmsən, Şəlalə onun qızıdır, hə? Niyə? Onsuz da sən məni başa düşməyəcək. Mənim həyatım alınmadı. İstəmədim ki, Rüfətin də ailəsi dağılsın. Onsuz da onun ailəsində problemi çox idi. Mən Rüfəti qəbul etsəydim, onun ailəsi mütləq dağılacaqdı, başa düşürsən? Belə çıxır, Rüfətin həyatı sənin üçün çox vacibdir. Məni sənə aldatmaq, dolamaq olar, hə? Niyə ki? Mən sənə həmişə hörmət eləmişəm. Gördüm, gördüm sənin hörmətini. Mən səndən, Şəlalədən ötürü qayıdıb gəldim. Mən sizi çox istədiyim üçün qayıtdım, amma sən gör mənlə necə rəftar elədin. Mən səni zorla qaytarmadım. Sən özün qayıdıb gəldin. Özün də hər şeyi çox gözəl bilirdin. Səni sevmədiyimi də dəfələrlə demişdim sənə. Ax, indi mən neyim, hə, neyim? Mənə əsl həqiqəti deyəydin, mən çıxıb gedərdim. Sənin atamın vəziyyətindən xəbərim var idi. Mən atama görə attım. Belə çıxır, mən sənin əlində bir vasitə olmuşam, hə? Bağışla mənə etibar. Bəlkə də sənə haqsızlıq eləmişəm. Amma inan mənə, Allah and olsun. Atamın vəziyyəti yaxşı olan kimi bu sirri açıb deyəcəydim sənə. Biz yəqin bir daha görüşməyəcəyik. Mən Şəlalə çox ağlamışdım. Darxazam olunca. Əgər etiraz eləməsən, hərdən ona baş çəkərəm. Biz daha burada yaşamayacaq. Atamdan ayrılmağa qərar vermişəm. Belə hamımız üçün yaxşı olacaq. Sən isə etibar. Bağışla məni. Hər şeyə görə bağışla. Əlvida. Sənin burada bir tanışın yoxdur, hə? Heç olmasa bizə bir telefon tapa bilseydin. Sadəcə olaraq məndən qisas almaq istəyib. Qoy indi alsın payını. Sahib ağa yəqin indi bitirib onun işini.
Salam kızım. Salam pa. Necesin? Ne olur kızım? Niye böyle narahat? Narahat olarım da. Görsen ben kendi pa. Giden günler ne bir zenginim, ben de zengin olacağım. Dile belki bir hadise baş verip. Ne hadise baş verebilir ki? Yergin işi başından açıp taşır. Zengelemeye vakti olmuyor. Ahı bir zengelemeyin ne çetin meseledir ki? Yardım başında bir iş var. Aferin. Boş boş danışma. Meğer Rüfet'in hasiyetine melek duyursan. O sana karşı, bizim aileye karşı hem işe var gıydı o. Pa, yakşı da. Aferin. Sen onu böyle öğretmişsen. Vaktinde bana imkan verseydin ben onu terbiyelendirip adam ederdim. Mani oldun bana. Budur indi ne seni ne de beni saymış. Ne olur. Saymış saymasın. Koy eve kaçsın ben ondan ciddi söhbet ediyorum. Rüfet hakkında dedişlerimden afet incidi diyesen. Evi ah. Böyle yakşıdı. Afeti yavaş yavaş Rüfet'in yokluğuna alıştırmak lazımdı. Şüphesiz ki Rüfet'in öldürüldüğünden afetin hiç vakit kadar olmayacak. O Rüfet'e öz ailesine atıp gitmiş bir eclaf kimi bakacak. Koy indiden ona nifret etsin ki sonra bu yükü çekebilsin. Ata, gel çay iç. Afet, kızım, sana bu vaziyette serleşmeyi olmaz. Şimdi sen özünü daha çok korumalısın. Eğer o senin için, öz geleceği evladı için azacık da olsa narahat olmasın. Bunun için serleşmeye değmez. O buna layık değil. Telefon olsaydı eve de zeng ederdim. Gör neçə gündür ki afetle heç bir əlaqəm yoxdur. O yəqin ki indi mənə dalbadal zeng edir. Niyə cavab vermiş? Axı bugün qayıtmalıydı. Artıq bir həftə tamam olub. Amma hələ də heç bir səs soraq yoxdur. Bəlkə doğrudan başında bir iş var. Bir de zeyn vurum. He, götür telefonu. Götür.
Qayıdan da afətə nə cavab verəcəm? Sən getməməyimə heç cür haqq qazandıra bilmərəm. İnanmıram ki, Səməd ağa afətə həqiqəti deyən. Yox, o buna cəsarət etməz. Öz çirkin işlərini ört bastır etmək üçün Səməd ağa mənim haqqımda afətə ancaq uydurmalar deyə bilər. Afət ona inanacaqmı? Qəribədir. Atam Rüfət haqda niyə belə danışırdı? Ürək dirək vermək əvəzinə məndə elə bir soyuqluq yaradırdı ona qarşı. Məyə Rüfətin xasiyyətlər alət görürsən, vaxtında mənə imkan versəydin, mən onu tərbiyələndirib adam edərdim. Mani oldun mənə. Budur indi nə səni, nə də məni saymırsın. Eğer o sənin üçün, öz gələcək evladı üçün azacıq da olsa, narahat olmursa, onun üçün əsəbləşməyə dəyməz. O buna layiq deyil. Bəlkə atam neysə bilir, mənə deməyə cəsarət eləmir. Bəlkə Rüfət heç Türkiyəyə getməyib, hə? Bəlkə yeni köhnə məhəbbəti baş qaldırıb gedib o qızın Zərifənin yanına. Allah bilir, Afət indi mənim haqqımda nələr düşünür. Haqqı da var düşünməyə. Mən ona qarşı çox soyuqam. Neynə? Özümdə bacarmıram. Yürək qəlib bir şey. Onu nəyisə zorla məcbur etmək mümkün deyil. Sınmış, yanmış körpüləri yerindən düzəltmə yormuş. Arada dünyaya gələcək uşaq söhbət olmasaydı, yəqin ki, dayılmışdıq. Sen kimsin lan? Burada ne yiyorsun? Lafa! Lafa! Ben çok olursam! Güzel! Güzel! Hey Ekber! Oradan içki getir bu güzel oğlan için tost diyecek! Getir! Götür. Hanımın şerefine güzel bir söz de. Danış da, laf. Lal? Seninki getirip. Lal olmak çok serpeli şeydir. Çünkü dil insanın başına beladır. Benim bu güzel hanımım da öz dilinin belasından gelip bura düşüp. Bu xanım mənim şəxsi malımdır. Mən ona 3000 pul xərcləmişəm. Yavar ola, sən mənim bu gözəlimlə rəqs etmək istəyirsən? Hə? Nədir? Rəqs etmək istəmirsən? İstəmə, onda mən özüm onu rəqsə dəvət edəyərəm. Mən özüm! Söhbət? Yox,
Siz beni yukarıya verip mi alırmasınız? Gici gici danışma ha. Biz burası şirin şirin söhbet ediyoruz. Roza Hanım, sen beni bu kadar yani sayısın ha? Ne? Kızışma, burada iş ne olmuyor? Burası özümüzde olmamış, biraz mehribansalık eləmişik. Sakit ol Cahim, sen ahlaklı olmasan. Bu senin gözüne böyle görsen, kapacağını. Cehennem ol senden, enfaksız. Ah hayır, bura bak, sen lafağını çıkarttın ha. Sana deyirler iş ne olmuyor? Demene hiç ne olmuyor? El çekin benden Necim Aflar. Sizi görmek istemem ben. Siz beni aldattınız. Siz beni tuha saldınız. Ben buna gelmemeliydim. Kişi söz vermiştim. Kişi. İndi ben onun yüzüne nece bakacağım? Adam kişi olarak. Arva darva da ağlama. Sen bana kişiliğinden vurma. Gördün ben senin kişiliğini. Malış beni ölçeriden çıkartma. Yoksa... Yoksa ne? Yoksa... Yortarım seni. Rafik deli olma! Neli, ne durmuşsan? Vur da vur! Ne durmuşsan? Korkmuyorum sizden! Tüm sizin ikinize de! Bir de benim adımı çekmeyin! Adımı çekmeyin! Beni aktarmayın! Cemil dayan! Hala! Bes bizim uşağımız! Cehennem oğul! Öz uşağınızla! Bak uşağına kal! Aha! Senin lalelinde Dubai'de köp edir! Roz ondan min defa gayretlidir! Çünkü o hiç olmasa burada özümüzünkilere hizmet edir! Bildin? Bəlkə düz demirəm. Hə? Bax! Bundan kafa, başına gelen bir nefes senin her telefonuna zeng edeyim. Ahmet!
Mənə hər yerdən zəng edirlər. Bunun da hər yerdən əxti var. Tövbət təkcə səninə gəz görmədinə. Sağ bağlı sözünlə elə çıxır ki, həmin adam onun əleyhinə işləyirmiş. Sən də onunla əlbir olmuşsan. Sahib ağanın gözünə hər yerdən çox düşmənlər görünür. Bakıdan gələn həmin adam anamdan mənə xəbər gətirmişdi. Telefon nömrəmi də anam verib ona. İstəyir gedib yoxlasın. Sən bunu mənə vaxtında desəydin, mən onu başa salardım. Zəng elə başa sal. Duvarda çalışan azərbaycanlı qadınların qətlə yetirilməsi halları çoxalıb. Məsələnin aktuallığı nəzər alıb, Təmiz Dünya Vətəndaş Cəmiyyəti uğrunda təşkilatın rəhbərinin fikrincə, Birləşmiş Ərəb Əmirliklərinə güzaran dalınca gedən qızların əksəriyyəti aldadılaraq aparılanlardır. Alo, bomba. Əlinizdə nə işiniz var, yarınçı saxlayın, tez yanıma gəlin. Gözləyirəm. Səbələm əli. Olar. Gəl. İndi bildiniz sizi niyə görə çağırmışam? Səməd abı, burada yazılıb insan alveri. Məyər biz insan alveri ilə məşğul olur. Bizim gözəlçilər öz xoşlarıyla gedirlər ki, könüllü, sözə baxır, insan alveri. Biz belə düşünürük. Amma onlar buna başqadan gedirlər. Əslində qalsa bütün bunların bizə o qədər də dəxil olmamalıdır. Çünki bizdə hər şey qanun çərçivəsindədir. Nədə? Ona gedib orada bir noktadan çıxacaqlar, biz cavab verməliyik. Əlcə? Hər halda ehtiyatlı olmalıyıq. Türkü türkülüyünü sübut edincə dərisini boğazından çıxarırlar. Qulaq asın, sizi çağırmaqda məqsədim odur ki, hələlik turist yığımına fasilə verməliyik. Gözləyək görək nə olur. Heyif mənim əziyyətimdən sana da qalmalıyım. Bilirsiniz necə qızlar tapmışdın? Ha, bu mısırda okula ki, özü körüldü. Ha, Qarabağ'a, ekilmedin mi dedi? Bir hastane değil. Ey, biliyorum Qaraş, senin əziyyətini şəxsin qiymətləndirəcəm. Çox sağ olun, Səməd ağa müəllim, çox sağ olun. Aa, bəs onda biz nə işlə məşğul olacağız, Səməd ağa? İş olacaq. Hələlik cavan qızları siyahıya salmayacaq. Ancaq yaşlı, ailəli adamlardan ibarət qurup yığacaq. Onların bizə nə xeyir? Şahnaz, məyər indiyə qədər sənin az xeyrin olub? Bu nə sözdür? Səməd ağa, valla o qədər problemlərin var ki, pul çatdırmaq olmur. Biz sarıqayıb olsun da. Hər şey yoluna düşəcək. İndi isə belə lazım. Başa düşdünüz? Başa düşdünüz, Səməd ağa. Necə deyərlər, müvəqqəti monitorik. Evet, müvəqqəti. Bir zaman da qalırsa mərəfdən. Bunlar da qalırsa. Yaxşı, yıqaq mədənə xanım olmasın. Alo, Mədinə xanım. Eşidirəm. Mədinə xanım, mənəm Rüfətdir. Rüfət?
Hansı Rüfet? Yadınızda değil, biz sizinle görüşmüştük. Ah, tanıdım. İşleriniz necə gedir? Mədinə xanım, bir çətin vəziyyətə düşmüşük. Sizin köməyinizə ihtiyacımız var. Nəsə olub? Biz Sahib ağanın əlindən qaçmışıq. Mən, Lalə, Rüstəm... Nə danışırsan? Bu necə olub? Mədinə xanım, xahiş eləyəm, kömək eləyin bizə. Bu necə olub, Lalə? Uzun söhbətdir. Biz indi çox pis vəziyyətdəyik. Hər dəqiqə tuta bilərlər. Dəstək verir Rüfətə, Lalə. Yaxşı veririm. Bəli, Mədinə xanım. Rüfət, başa sala bilərsən ki, siz indi haradasınız? Mədinə xanım, biz... deyəsən, şəhərin mərkəzindəyik. Burada benzin doldurma məntəqəsi var. Bir tərəfi də maşın satılan yerdir. Qabaqda da bir bina var, üstündə yazılıb AB. Aydındır. Mən indi maşın göndərərəm. Tapşıracağım ki, maşını asla-asla sürdünlər. Işıqların yanıb sönməyi sizə işarə olacaq. Eşitdin, gözləyin. Mədinə xanımdır, gəlin gedək. Mən səhv elədim, Mədinə xanım deyilmiş. Gəl, quzum, gəl. Hara gedirsən? Bizi gözləmirdi. Özün çağırmırdı. Mən səhv elədim, Mədinə xanım deyilmiş. Gəl, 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 gəl. Tez ol, tez, tez, ağzına çıxaq. Tez ol, tez, gəl. Evdən gücbəla ilə çıxmışam. Necəsiz? Lalə, ay, baxım. Biraz qızdırmam var. İç, keçib gedəcək. Rüfət, yaraların necədir? Sağ olun, Mədinə xanım, yaxşıdır. Yaxşı ki, polisin elə düşməmsiz. Yoxsa qaytıracaqlar sizi malikanəyə. Şükür Allaha ki, hər şey yaxşı qutarıb. Sağ olsun, Rüstəm. Bizə böyük köməklik göstərdi. Hə, Rüstəm qoçaq oğlandı. Elə siz hamınız böyük risk eləmsiz. Allaha çox şükür ki, hər şey yaxşı qutarıb. Amma heyf İsmaildan, heyf. O bizə çox böyük yaxşılar etdi. Demək olar ki, o bütün günahların yudu. Allah ona rəhmət eləsin. Doğrusu, mən Lalənin qaçırılmasını başqa cür təsəvvür eləyirdim. Siz ən çətin yolu seçdiniz. Bizim başqa çıxış yolumuz yox idi. Mədinə xanım. Biz burada çox qala bilmərik. Qorxuram ki, sizin həyatınız üçün təhlükə yaradaq. Mənə görə narahat olmayın, Rüfət. Bir dəqiqə olar. Bilirsiniz, mən niyə görə deyirəm? Mədinə xanım. Mən qorxuram ki, Sahib ağa sizin nömrənizi mənim telefonumdan tapsın. Onda da Sahib ağanın necə adam olduğunu siz yaxşı bilirsiniz. Onun əlindən hər şey gələr. Bax, elə buna görə də biz buradan tez çıxıb getmək istəyirik. Tez mümkün deyil. Azı 3-4 gün çəkəcək. İndi mənim adamlarım sizin sənədlərinizlə məşğuldular. Yaxşı, bəs Rüstəm necə olacaq? Onun məsələsi artıq həll olunub. Sabah axşam onu Ərəbistanın ən uçqar kəndlərindən birinə yola salacaqlar. Nə yaxşı. Ora Sahib ağanın heç ağına da gəlməz. Deyəsən, kimsə gəlir? Yox, elə bir şey yoxdur.
Mən daha gedim. Sizin burada olmağınızdan qorxuram, Mehmet Doğuk düşer. Ama sizden bir xayişim var. Çölə çıkmayın. Eğer size bir şey lazım olsa, benim adamlarım size yardım eder. İnanın ki, sahib ağam. Həmin adam Mədinəyə xəstə anasından xəbər gətiribmiş. Telefon nömrəsinə də anası ver. Əhməd, bunlar hamısı nazıldır. Səni qınamıram. Öz ailəni qorumaq üçün sən belə nağıllara inanmalısan. Amma həqiqət tamam başqadır. Gəl sən başa sal. Diqqətlə mənə olaraq. Buyurun, sahib ol. Bakıdan gələn adam Mədinə ilə zəngləşib, görüşüb. Sonra İsmaili satın alıb birlikdə plan qurublar. Bu plan əsasında qonağı mənim malikanəmdə yerləşdirib, Laləni qaçırdılar. Bax, məsələ belə oldu. Sahib ol, inanmıram ki, Mədinə verində səhvət edəm. Sözümü kəsmə. Mən indi onlara axtarıram. Özü yəqin bilirəm ki, Mədinə onların harada olduğunu dürüst bilir. Çünki bu şəhərdə onların Mədinədən başqa tanışı yoxdur. Sahib ol, doğrusu inanmağım gəlmir. Yox, əgər belədirsə, mən indi gəlib onu məcbur edəcəm ki, onların yerini göstərsin. Dayan, konuşma! Bu yolla Mədinədən bir kəlmə qurtara bilməzsən. İşte, biraz soyuqqanlı olman lazımdır. Mənim bir planım var. Elə indi götür Mədinəyə zəng elə. Onu arxayın elə ki, sahib ağa onlardan əlini üzüb. Heç sözlə söhbət elə qur ki, arxayınlaşsın. Əgər arxayınlaşsa, səhvə yol verəcək. Sən də gözlə qulaqlı ol. Telefon danışılarına qulaq as. Elə ki, gördün Mədinə onlarla danışır, mənə tez xəbər ver. Götürəcən gələ. Sən duyacaqsan, gündüzdə, gecədə ağlayacaqsan, sən məni axtarıb tapmayacaqsan, sındı aramızda olanı görbülər. Mənsiz hayatı sən duyacaqsan, gündüzdə, gecədə